Son bir neçə gün ərzində biz çox mənalı söhbətlər apardıq və qanunun aliyində prokurorların rolunu qeyd etdik. Biz nəinki çağırışları nəzərdən keçirdik ki, çünki biz ədalət naminə çalışırıq. Bizim müzakirələr müxtəlif məsələlərə həsr olundu. Transmilli mütəşəkkil cinayətkarlıq və terrorçuluqdan tutmuş lab texnologiya sahəsində və hesabatlıq məsələlərinə, o cümlədən ədalət mühakiməsinə qədər getdi. Bu fürsətdən istifadə edərək icazə verin, həmçinin öz təşəkkürümü Beynəlxalq Prokurorlar Assosiasiyasına bildirim və onlar öz rəhbərlik keyfiyyətlərini göstərdi və bu təşkilat işləri gördü bu konfransda. Mənim heyətimdə bu cür yaxşı şəkildə çalışdı. Biz fərəh hissi ilə qeyd edirik ki, Azərbaycan qanunun aliyinə bu qədər töhfə verib həm yerli səviyyədə, həm beynəlxalq səviyyədə.